Hörmətli tamaşaçılarımızın da nəzərinə çatdırıram. Dövlət cığal uşaq deyil. Bugün bundan küstüm, ondan sabah ondan dalaşdım və dünya geosiyasəti də uşaq bağçası deyil. Dalaşıb barışasın. Azərbaycan dövləti yalnız və yalnız öz maraqlarını güdməlidir. Düşmənimin düşməni mənim dostumdur prinsipi ilə işləməliyik. Xarici siyasətdə, diplomatiyada emosiya, dostluq, qardaşlıq, yaxınlıq, bunlar hamısı ədəbiyyatdır. Olmamalı. Bizim bir dostumuz var, o da marağımız olmalıdır. Vəssalam, Azərbaycan xalqına, dövlətinə, vətəndaşına nə yaxşıdırsa onu etməliyik. Və buna görə də məsələn, Türkiyədə bizdən inciyirlər. Niyə İsraillə münasibəti kəsmirsiniz? Ukraynada inciyirlər, niyə Rusiyaya münasibəti kəsmirsiniz? İsraildə inciyirlər, niyə Türkiyəyə münasibəti kəsmirsiniz? Rusiyada bizdən inciyirlər və buna dəfələrlə, elə bu yaxınlarda bir neçə tədbirdə idim, beynəlxalq tədbirdə, orada Rus nazirlər, məmurlar mənə bildirdilər ki, siz niyə Ukraynayla əlaqələrinizi inkişaf elətdirirsiniz? Axı biz strateji tərəfdaşıq. Mən də əvvəl diplomatik cavab verirdim. Amma son vaxtlar səbrim tükəndiyindən açıq cavab verirəm ki, İlham Əliyev sizin prezidentiniz deyil, Azərbaycanın prezidentidir. O Azərbaycan üçün yaxşı nədirsə, onu deyidir. Üstəlik də Azərbaycan diplomatiyası Azərbaycan xalqına nə lazımdırsa, onu edir. Sizin üçün yox. Biz Rusiyanı düşünməməliyəm. Xeyr ola, mən Rusiya İvanlıya marfuşkasını düşünməliyəm. Mən niyə başqasını düşünməliyəm? 30 il başqasını düşündük. Nə qədər başqasını düşünəcəyik biz? Nə qədər efemer nağıllara, xülyalara inanacaq? Nə qədər oturub düşünəcəyik ki, bilirsiniz, artıq mənim də səbrim, mən çox səbirli adamım, mənim də səbrim tükənir. Belə Azərbaycanda da bunu deyirlər. Dediyim kimi, filan Almanya çökür, Britaniya çökür, filan kəs acından ölür, nə bilim, nə... Bilirsiniz, bir Yahudi lətfəsi var, deyir, Britaniya Avropa pis gündədir. Öbür Yahudi deyir, biz ona nə eləmişik ki? Yəni, bizim barmağımız yoxsa, biz heç nə yoxdur. Bax, Qəzza heç vaxt belə viran qalmayacaqdır. İsrail Aralıq dənizində böyük, nəhəng təbii qaz yatağını, Leviathanı aşkarlamasaydı. Türkiyə, Amerika, Türkiyə, İsrail, Türkiyə, Qərb münasibətləri heç vaxt gərilməyəcəkdir. Əgər Türkiyə Kıbrıs'ın sahillərində, Kuzey Kıbrıs Türk Cumhuriyyətinin sahillərində olan neft yataqlarını asanlıqla güzəşdə getsəydi Qərbə, xüsusilə Yunanistan. Amma enerji ölkəsi olmağın avantajını hansı ölkə qaçırdır? Əlbəttə ki, bizə, bilirsiniz, bizə Azərbaycana deyirlər, siz azad seçki keçirin. Biz də soruşuruq, mən şəxsən soruşuruq. Bax, mən qərbdə olan bir adam kimi soruşuruq. Bilirəm də azad seçkilər. Mən çox, azad seçki yaxşı keçirdik. Əvəzində bizə nə verirsiniz? Vəd. Hər şey yaxşı olacaq. Nə vaxt yaxşı olacaq? Amma yaxşı olacaq. Siz bizim dediyimizi edin. Siz yavaş-yavaş inteqrasiya yolunu keçin. Bax, bir anlıq sizə mən bir senarim deyim. Bilirsiniz, bizdə diskusiya məharəti, diskusiya mədəniyyəti yoxdur. Siz indi deyirsiniz, Paşinyana nə vəd edilib, ona gələcəm mən məsələyə. Bunu vəd edənlərdən özləri deyirlər. Bizdə diskusiya mədəniyyəti olmadığına görə biz, bizim kimi düşünməyən adamı dərhal təhqir edirik. Amma bilmirik ki, ritorikada, hamımız ali məktəbdə keçmir. Ritorikanın birinci qanunu odur ki, əgər qarşındakını təhqirə keçirsiniz, deməli sənin mövqeyin zəifdir. Argumentin yoxdur. Azərbaycanda, məsələn, ailə məişət zorakılı, Azərbaycanın xanımlara qarşı vəhşili edən, mən onlara kişi deyə bilmərəm, çünki qadını əl qaldıran adam mənim gözümdə kişi deyil. O artıq kişi deyil. O kişi cinsinə mənsub adamdır. O qadını vurursa, deməli, onun argumenti yoxdur. Çünki qadının gücü dilindədir. Fikrimi çatdıra bilirəm. Biz Azərbaycanda kiçik ölkə olduğumuza görə gücümüz dilimizdə idi. Gördü ki, bizə qulaq asan yoxdur. Və asmayacaqlar da, onu bilin, biz müsəlmanıq, əhalimizin əksəriyyəti dinə bağlı insanlardır.